Məlumdur ki, Paşinyan nəinki dünyada və ya regionda, elə öz ölkəsində də ciddi figur sayılmır. Və bugün tam əminliklə söyləmək olar ki, iri dövlətlər Paşinyanı sözün əsl mənasında əl meymununa döndəriblər. Paşinyan da elə əl meymunu kimi özünün yox, məhz həmin o dövlətlərin sifarişi ilə dumbul çalıb şıllaq atır. Məsələ ona görə də Azərbaycan tərəfi, konkret Prezident İlham Əliyev mesajlarını artıq Ermənistana və ya onun baş bilənlərinə ünvanlamır. Bizim mesajlarımız daha çox region ölkələrinə, konkret olaraq Rusiya və İrana, bir də Avropayadır. İkili siyaset yürütmüyün. Paşinyanı əl meymunu kimi oynatmağı dayandırın, ciddi fikir bildirin və üzərinizə götürdüyünüz öhdəliyi də sona dək yerinə yetirin. Bir zəhmət. Düzdür, biz verilişin əvvəlində Soçi görüşündən və Rusiyanın sülh prosesinin imzalanması üçün aktiv rolundan danışdıq. Amma tamaşaçıları aldatmaq olmaz. Ya düzü düz, əyrini əyri deməlisən, ya da susmalısan. Biz isə indiki halda susmaq istəmirik. Və ötən həftəyə təsadüf edən bir məsələyə, erməni milyonçusu Ruben Vardanyanın Qarabağa gəlişinə toxunmaq istəyirik. Yaxşı, bu səfər nə deməkdir? Bu səfərin mahiyyəti, səbəbi nədir, hörmətli Rusiya rəsmiləri? Prezident Vladimir Putin bildirir ki, bu səfərdən xəbəri yoxdur. Əlbəttə, siz dediniz, biz də inandıq, cənab Putin. Vardanyana şərait yaradan elə Rusiyadır. Rusiya rəsmiləridir. Rusiya dövlətinin baş bilənləridir. Yəni, rəsmi Kremldir. Bunu hər kəs gözəl bilir. Təsadüfi deyir ki, Azərbaycan prezidenti Soçidə, Rusiya prezidenti Vladimir Putinlə görüşdə Vardanyanın Qarabağa səfərinə sərt narazılığını bildirdi. İzahat tələb etdi. Odur ki, ikili oyunlar və yalan diplomatiyası görəsən nə vaxta qədər davam edəcək? Bəlkə artıq yetər, yorulmadınız? Bəlkə Prezident İlham Əliyevin Soçidə haqlı narazılığından bir nəticə çıxarasınız? Pərdə arxası oyunları nəhayət ki yığışdırasınız? Görürük istəmirsiniz. Odur ki, biz də Rusiyanın bu ikili oyunlarının arxasında dayanan gizli məqamları tamaşaçılarımıza mütləq şəkildə deməliyik. Qarabağda ikili ssenarilər, bilirsiniz, nə zamandan başladı? Prezidentin bax bu çıxışından sonra. Bugün danışıqlar masasında hər hansı bir statusda ümumiyyətcə söhbət belə gedir. Nədən söhbət gedir? Qarabağda yaşayan ermənilərin hüquqları və təhlükəsizliyi. Və mən də demişəm, bəli, onların hüquqları da, təhlükəsizliyi də Azərbaycan dövləti tərəfindən təmin ediləcək. Və mən nəyi deyirəmsə, onu da həmişə icra edirəm. Və yeni Laçın yolunun inşası zamanı biz bunu gördük. Çünki mən deyə bilərəm ki, biz bu yolu təzə inşa etməyə başlayanda Rus sülh məramları bizim inşaatçıları elə bir ki, qoruyurdu yerli əhalidən. Ya da ki, onları bizdən, bizim inşaatçılardan bilmirəm. Kimi-kimdən qoruyurdu, amma hər halda onlar var idi orada. Bir müddətdən sonra onlar çıxıb getdilər. Və son 6-7 ay ərzində ümumiyyətcə yol boyunca bir dənə də Rusiyanın sülh məramlısı yox idi. Ehtiyac yox idi. Və bizim inşaatçılar, orada yaşayan, kəndlərdə yaşayan yerli ermənilərlə təmasdaydılar. Hətta onların bəziləri gəlirdi, kömək eləyirdi. Təşəkkürünü bildirirdi ki, belə keyfiyyətli yol tikirik. Bəli, bugün Rusiya Qarabağ ermənilərinin məhz Azərbaycanla dialoqundan çox ciddi şəkildə narahatdır. Qarabağ ermənilərinin Azərbaycan vətəndaşlığını qəbul edəcəyindən narahatdır. Niyə? Çünki Qarabağ erməniləri Azərbaycan vətəndaşlığını qəbul etməyə hazır idilər və tezliklə belə danışıqlar başlamalı idi. Amma nə oldu? Rusiya prosesi pozmaq üçün Vardanyan kartını ortaya atdı. Vardanyanı Qarabağa dəvət etdi. Xankəndində mitinglər başladı. Kimin əli ilə? Əlbəttə ki, Rusiyanın.
ve konkret olarak Volkov, Arayik ve Vardanyan'ın rehberliğiyle. O zaman sual olunur, Rusya'nın bunda marağı nedir? Cevap çok sade. Qarabağda yaşayan etnik ermenilerin Azerbaycan'ın yurisdiksiyasına keçme istiqamətində davamlı müraciətleri ve Qarabağ ermenilerinin Azerbaycan vatandaşlığını alması Rusya sülh məramlarının da bölgedeki mövcudluğunun, demeli Rusya'nın ümumiyyətlə Qarabağda mövcudluğunun sonu olacaktı. Buna isə yol vermək olmaz. Ona göre de Vardanyan oligarx libasında az qala Qarabağdakı ermənilərin xilaskarı statusuna kaldırılarak Xankəndinə göndərilir. Ve neyin bahsini olursa olsun, qondarma qurumun başına getirilmesine çalışılır. Ona təmtəraqlı karşılanma mərasimi keçirilir. Bir daha deyirik, kimin əliyle? Əlahəzrət Rusiyanın. Senari budur.